kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin 2022-ci ilin yazında Almanya Kansleri Olaf Scholz ve Fransa Prezidenti Emmanuel Macron'la telefon danışığı zamanı anti-Rusya sanksiyaları mövzusuna məhəl qoymayıb. Bu qərb siyasetçilerini kifayet kadar əsəbləşdirib. Oxu24.com haber verir ki, bu barədə Bild açıklama yayıb. Qəzetin yazdığına görə, Fransa ve Almanya dövlət başçıları Rusya liderinin onlardan məhdudiyyətləri yumuşatmağı veya bunun müqabilində nə isə təklif etməyi xahiş edəcəyini gözləyirdilər. Lakin bu baş vermədi. Məni danışıqlardan daha çox narahat edən bir şey var. O, ümumiyyətlə sanksiyalardan şikayetlənmir. O, hətta bunları qeyd etməyib. Scholz daha sonra Macrona deyib. Eyni zamanda Almanya kansleri Putin'in Ukrayna məsələsində kompromis əldə etməkdə maraqlı olduğunu qeyd edib. Xüsusən də meydanın tərk silahı və denasifikasiyası barədə danışıb. Xatırladaq ki, bir qədər əvvəl Qərb mediası Moskvanın hazırladığı xammal strategiyasının Qərbin Rusiyanın kapital axınından məhrum etmək planlarının məhv edildiyi barədə məlumat vermişdi.